Ərim olsaydı müğənni ola bilməyəcəkdim. Zaurun verilişində şok etiraf. Efirə ilk addımlarını atan gənc ifaçı Arjlan həmin Zaurda qonaq olub. Xanım ifaçı aparıcı Zaur Kəmala efirə gecikmə səbəbini açıqlayıb. Gecikdiyim üçün üzr istəyirəm, bura yaxın yerdə qalıram. Amma sizə səmimi olaraq gecikmə səbəbini desəm inanmayacaqsınız. Qızımı məktəbdən götürməliydim, ona görə gecikdim biraz. Zaur Kəmal Arjlana, uşağın nənəsi, babası, həyat yoldaşın harada idi bəs sualı ilə reaksiya verib. İfaçı bildirib ki, nənəsi biraz bizdən uzaqda qalır. Qaldı ki, həyat yoldaşına, həyat yoldaşım olsaydı, mən müğənni ola bilməzdim. O icazə verməzdi buna. Həyat yoldaşım yoxdur. Mən 5 il öncə evliliyimi bitirmişəm. Yoxsa o mənə icazə verməzdi ki, ifaçılıq edim deyə fikirlər səsləndirib.